hadisələrdən sonra İsa yalnız Qalileyada gəzildi. Yahudi başçılarının onu öldürməyə çalışdıqlarına görə daha Yahudiyada gəzmək istəmədi. Yahudilərin Çardaqlar bayramı yaxınlaşırdı. Qardaşları İsa'ya dedi: "Buradan çıxıb Yahudiyaya get ki, şagirdlərin də etdiyin işləri görsün. Çünki özünü məşhur etməyə çalışan adam heç nəyi gizlicə etməz. Sən bunları edirsənsə, özünü dünyaya tanıtdır." Çünki qardaşları da ona iman etmirdi. Onda İsa onlara dedi: "Mənim vaxtım hələ gəlməyib. Sizin üçün isə hər vaxt münasibdir. Dünya sizə nifrət edə bilməz, amma mənə nifrət edir. Çünki mən onun əməllərinin şər olduğuna şəhadət edirəm. Siz bayrama gedin. Mənsə hələ vaxtım tamam olmadığı üçün bu bayrama getməyəcəyim." İsa bu sözləri söylədikdən sonra Qalileyada qaldı. Ancaq onun qardaşları bayrama gedəndən sonra o da açıq yox, gizlicə bayrama getdi. Yahudi başçıları bayramda İsa'nı axtararaq "O hardadır?" deyirdilər. Cəmaat arasında onun barəsində çoxlu dedikodu gəzirdi. Bəzisi: "Yaxşı adamdır." Başqaları isə: "Xeyr, xalqı aldadı," deyirdi. Lakin Yahudi başçılarının qorxusundan heç kəs onun barəsində açıq danışmırdı. Artıq bayramın yarısı keçəndə İsa məbədə gedib təlim öyrətməyə başladı. Yahudi başçıları buna heyrətlənib dedilər: "Bu adam yaxşı təhsil almadığı halda necə olub ki, savadlıdır?" İsa da onlara cavab verdi: "Öyrətdiyim təlim mənim deyil, məni göndərənindir. Kim onun iradəsini yerinə yetirmək istəyirsə, təlimimin Allahdan olduğunu, yoxsa özümdən söylədiyimi biləcək. Özündən söyləyən öz izzətini axtarır. Lakin onu göndərənə izzət axtaran şəxs haqdır. Onda yalan olmaz. Qanunu sizə Musa vermədim, amma heç biriniz qanuna əməl etmirsiniz. Niyə məni öldürməyə çalışırsınız?" Xalq cavab verdi: "Səndə cin var. Kim səni öldürməyə çalışır?" İsa onlara dedi: "Mən bir iş gördüm və hamınız buna heyrətlənirsiniz. Musa sizə sünnət etməyi buyurdu. Amma Musa yox, ata-babalarınız bunun əsasını qoydu. Siz şənbə günü də bir adamı sünnət edirsiniz. Musanın qanunu pozulmasın deyə şənbə günü adam sünnət edilir. Bəs şənbə günü bir adamı tamam sağaltdığıma görə mənə niyə qəzəblənirsiniz? Zahirə görə mühakimə etməyin. Ədalətlə mühakimə edin." Qayabara